5-ci Milli Kitab Sərgisinin açılış mərasimi keçirilib. Sərgidə müxtəlif təqdimatlar, panel müzakirələri, yerli və xarici müəlliflərlə görüşlər, imza günləri, poeziya axşamları keçiriləcək. Oxuculara güzəştli qiymətlərlə kitablar təqdim olunacaq. Azərbaycanın ən məşhur yazıçı və şairləri, nəşr evləri və 70 mindən çox kitab. İçəri şəhərdə qurulan çadırlar kitabsevərlər üçün əsl bayram idi. Oxuyucu sayında qismən artım müşahidə olunur. Yəni, keçən dəfəyə nəzərən, əvvəlkilərə nəzərən artım müşahidə olunur. Festival çox gözəl təşkil olunub, insanlar çoxdur, gələn çoxdur, maraqlanan çoxdur, həm kitablar, həm əl işləri. Elə kitabları oxuculara təqdim edənlər də vəziyyətdən olduqca məmnun idi. Hər kəsi dəvət edirəm, yəni gəlsinlər, endirimli qiymətə kitablarını alsınlar. Kitablarla çox maraqlanıram və bu festival çox müsbət təsirat bağışladı mənə. Sərgi təkcə şəhər sakinlərinin deyil, millət vəkillərinin və digər tanınmış şəxslərin də marağında idi. Azərbaycan kitabından ötürü qüvvələrin bir araya gəlməsi bu çox önəmlidir. Ona görə də bu cür burada görürsünüz, rəqslər səslənir, musiqi səslənir. Həm də kifayət qədər adamlar var, əsl bayramdır. Özəlliklə nəzərə alsaq ki, həftə sonlarıdır. Mən bütün ailələri çağırıram. Bakıda olan, Bakıya yaxın ərazilərdə olan, öz evladınızın əlindən tutub, öz evladınızı götürüb gedəcəyiniz ən gözəl yer elə bu kitab tədbirləridir. Qeyd edək ki, 4 iyuna dək davam edəcək tədbir çərçivəsində hər gün müxtəlif musiqili proqramlar, yerli və xarici yazarlarla görüş saatları, uşaqlar üçün bir-birindən maraqlı və əyləncəli master-klasslar təşkil olunacaq. Samirə Qurbanova, Nadir Cəlilov, Space Xəbər.